Azərbaycan xalqı yaxşı bilir ki, o vaxt Azərbaycan haqqında erməni lobbisi və onun havadarları olmazın yalanlarını uydurub media məkanına atmışlar. Ancaq uzun illər ərzində Heydər Əliyev fondunun müxtəlif ölkələrdə fəaliyyət və Azərbaycanın müasir mütərəqqi dövlət kimi tanıdılması və bu təbliğatı alt üst etmiş. Сегодня мы собрались здесь, чтобы вспомнить о той страшной ночи, произошедшей с 20-26 февраля 1992 года. В ту страшную февральскую ночь азербайджанцы убивали только за то, что они были азербайджанцами. Армянские боевики захватили азербайджанский город Ходжалель.